İngilizce uşaklar biz gidecek ikinci hapşırığımıza. Ve birinci hapşırığı, ikinci de, üçüncü ve dördüncünün hamısını yazmışım. 41 kvadrat 157. Uşaklar burada bu hapşırığımızda isteyir ki bu kvadratların yerine elə rəqəmlər qoyaq ki müqayisəmiz doğru olsun. Uşaqlar, sizcə biz bura bir qoysaq düz alınır? Əlbəttə ki, yox. Ona görə biz kvadratımızın içinə 2 qoymalıyıq. 412.157 və beləliklə cavabımız düz çıxır. İkinciyə keçid olaq. 4.328.084 ondan böyükdür. 4 milyon. Burada biz 328 yazmaq yerinə 418 yazsaq daha yaxşı olur. Keçik üçün 841.300 ondan böyük olmalıdır. 841.000 burada isə saxlayır. Biz bura 308-i də yaza bilərik uşaqlar. 408-də. Ancaq daha uyğun olması üçün biz 408 yazırıq. Keçik 4-də 27 kvadrat 58. Biz bu tərəfdən və bu tərəfi elə kvadratlara qoymalıyıq ki, cavabımız düzgün alsın. 2700 kvadrat 68. Gəlin biz fikirləşək. Kvadratın içinə hansı rəqəm yaza bilərik?